Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mal ətinin qiyməti yenidən bahalaşıb. Hazırda mal ətinin kilosu 14-16 manat arasında təklif olunur. Tribuna Info, Az Əfəzər Xəbər Ələ istinadən xəbər verir ki, satıcılar bildirdi ki, bir həftə ərzində qiymətdə 50 qəpik, 1 manat bahalaşma var, bahalaşma alıcılara da təsirsiz ötüşmür. Satıcılar bildirdilər ki, heyvanı baha aldıqlarına görə baha qiymətə də satırlar. Bahalaşma mal içalatında da özünü göstərir. O da bildirildi ki, bir həftə ərzində mal ətinin qiymətində bahalaşma olsa da, qiymət artımı hələ ki, qoyun ətinə təsir etməyib.